Bugün 8 mart ad günümdür. Yığışmışıq dostlarla qeyd edirik. Nuş olsun. Sağ olunuz, var olunuz, çox sağ olun. Sizi Xızı rayonunun Altıağac qəsəbəsindən salamlayırıq. Biz bu dağların Biz bu dağların heyranıyıq. Göz haqqınızı halal edin. Kasımın olduğundan da pomidor kebabı yeyirik. Yandırmışıq manqalı. Biz bu dağların heyranıyıq. Dübrar suyu ilə samavar, nohurotsu sərəkidən. Yaşa da Hümbət Əli. Biz bu dağların heyranıyıq qardaş. Yaşa da Hümbət Əli. Bəh, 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 bəh. 8 mart münasibətilə bütün dünya qadınlarını təbrik edirik, müsəlman qadınlarımızı. Neçə belə gözəl bayramlara çıxasınız. Təsadüfən mənim də ad günümdə bu gün nə eləyək? Siz də məni təbrik eləyə bilərsiniz. Düz deyirəm yoxsa yox? Bəli, bəli. Hələlik göz haqqınızı halal eləyin. Biz bu dağların heyranıyıq. Ən uca zirvədə dağlılar. Yaşa da deyir Hümbət Əli.